günler, vaxtınız xeyir hörmətli YouTube izləyicilərim. Videonun sonunda kanala abunə olmağı və videonu bəyənməyi hər birinizdən xahiş edirik. Özünə məşğulluq proqramının həyat idarəsinin genişləndirilməsi və icrasının sürətləndirilməsi işləri davam etdirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən Pravda.az-a verilən məlumata görə, cari il ərzində 12 min işsiz şəxsin proqrama cəlb edilməsi planlaşdırılır. Artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 3700-dən çox vətəndaş bu proqrama cəlb edilib. Özünə məşğulluq proqramının genişləndirilməsində bu il Dünya Bankı ilə birgə də layihə başlanacaq. Dünya Bankı layihəsi çərçivəsində hər il 5000, bu il isə 2000 ailənin özünə məşğulluğu təmin ediləcək. Həmçinin Nazirlik tərəfindən BMT-nin inkişaf proqramı ilə əməkdaşlıq çərçivəsində 500 nəfər əlilliyi olan şəxsin aktivlərlə təmin edilməsi işləri həyata keçib. Özünə məşğulluq proqramına dəstək məqsədi ilə Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyi ilə də əməkdaşlığı cari il üzrə davam etdiriləcək. Belə ki, 2020-ci ildə daha 250 ailə üçün bağçılıq təsərrüfatlarının yaradılması nəzərdə tutulub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Mərkəzi Bankı və Azərbaycan Banklar Assosiasiyası arasında həssas əhali qruplarının özünə məşğulluğunun təşkilinə kömək göstərilməsi sahəsində əməkdaşlığa dair memoranduma əsasən özünə məşğulluq proqramının genişləndirilməsində banklarla da əməkdaşlıq edilir. Artıq 200-dən çox proqram iştirakçısına seçdikləri fəaliyyət sahəsi üzrə kiçik bizneslərini qurmaq üçün banklar tərəfindən mal və materiallar formasında aktivlər təqdim edilib.